Gidip ziyaret eyleyeceğim, ölene kadar ibadet eyleyeceğim. Hacı gidip ziyaret eyleyeceğim, ölene kadar ilafet eyleyeceğim. Ölene kadar ibadet eyleyeceğim, ölene kadar ibadet eyleyeceğim. Mende bu İslam'ı bilenden sonra Həq yoluna gəlib dönenden sonra Həcdən öz evimizə gələndən sonra Hamını yığıb ziyafət eyleyeceğim Hamını yığıb ziyafət eyleyeceğim Həcci gedib ziyaret eyleyeceğim Ölənə qədər ibadet eyleyeceğim Hər nəyi şəriət deyibdü eyləsəm Etatqa xidmət deyibdü eyləsəm Nəyi ki xuda et deyibdü eyləsəm Cənnətdə istirahət eyləyəcəqəm Cənnətdə istirahət eyləyəcəqəm Həcci gedib ziyaret eyləyəcəqəm Aydın sənə yalan desə inanma Hər biz bala haqqı görəndə damma Hamını xuda hidayət eləyir amma Səni mən özüm hidayət eyleyeceğim Seni ben özüm hidayet eyleyeceğim Ölene kadar budur benim niyetim Hamıya təsir eder hemen sohbetim İnşallah olar benim kismetim Kərbəlada şehadet eyleyeceğim Kərbəlada şehadet eyleyeceğim Fauciyeni kaçırmayaq nəzərdən Fauciyeni kaçırmayaq nəzərdən Şiyeler kurtarmır gəmdən kədərdən Hanım deyib Ebu Bekir Ömer'den Peygamber'e şikayet eyleyeceğim Peygamber'e şikayet eyleyeceğim Hepsi gelip ziyaret eyleyeceğim Ölene kadar ibadet eyleyeceğim Ben kulağa mende vardı avazda Ben olmaram bir ayrı ehtirazda Ay hacı xətrime dey düz namazda Sizden ehke şikayet eyleyeceğim Sizden ehke şikayet eyleyeceğim Nə biləydim qəbahət eyləyəcəyəm Avara avara keçirmişəm dövrümü Özüm özümə nə vermişəm zülmümü Belə qərara gəlmişəm öz ömrümü İbadətdən ibarət eyləyəcəyəm İbadətdən ibarət eyləyəcəyəm Həcci gedib ziyaret eyləyəcəyəm Mənim namazda başqa bir halım var Mənim namazda başqa bir halım var Mən beləyəm Nəmin balım var Mən öləndə nə qədər dünya malım var İmam zamana əmanət eyləyəcəyəm İmam zamana əmanət eyləyəcəyəm Həccə gedib ziyarət eyləyəcəyəm Ölənə qədər ibadət eyləyəcəyəm Düzdü yoxdu oruç namazım Amma həqdə olmayır etirazım Mənim onda xoşba gələr avazım Haçan Quran qirayət eyləyəcəyəm Haçan Quran qirayət eyləyəcəyəm Ölənə qədər ibadət eyləyəcəyəm Elə deyirəm ibadət eyləyəcəyəm Bu dünyada vardı yetdi möcüzə 18 min aləmdə çatmış süzə Ay həcin nəyi buyurubdur bizə Nübuvvət və imamət eyləyəcəqəm Nübuvvət və imamət eyləyəcəqəm Nəhlətdin münafiqi pausiqi Nəhlətdin münafiqi pausiqi Onlar deyil bu dünyanın layiqi Əlini nəsil olmamış amaşiqi Məhşər günü xəcalət eyləyəcəyəm Məhşər günü xəcalət eyləyəcəyəm Həccə gedib ziyarət eyləyəcəyəm Şəhid olubdu biləndə Gülmürəm ki belə süz güləndə bağladım mən həyata gələndə bağladım mən həyata gələndə Qanununa riayət eyləyəcəyəm Qanununa riayət eyləyəcəyəm Ay pərviz xəyallara dalacıyam İstəyirəm zəhranı mövla dedi Nədir mehriyəsi həq təla dedi Qaldırdı öz əllərin zəhra dedi
Qiyamətdə şəfaət eyləyəcəyəm, qiyamətdə şəfaət eyləyəcəyəm. Ay pərviz xəyallara dalacıyam, Əzrail deyib ki can alacıyam, İsrafil deyib axıra qalacağam, surda özüm müşayət eyləyəcəyəm, surda özüm müşayət eyləyəcəyəm, ölənə qədər ibadət eyləyəcəyəm. Nə üçün özümü düşmanıma güldürüm, kim olduğumu hünərimdən bildirim. Əhli beyti sevməyəni öldürüm, düşünmüyün cinayət eyləyəcəyəm, düşünmüyün cinayət eyləyəcəyəm, ölənə qədər ibadət eyləyəcəyəm. Hədər yerə mən ayağa durmaram, çağrılmayan yerlərə buyurmaram. Mən heç kimə vaxtı tənə vurmaram, heç bir insana mən tənə vurmaram. Özüm özümə nəzarət eyləyəcəyəm, özümə özümə nəzarət eyləyəcəyəm. Həccə gedib ziyarət eyləyəcəyəm, ölənə qədər ibadət eyləyəcəyəm. Elşən deyir meyxanamın məninəm, aydın da söhbət eyləyir səninəm. Elşən deyir meyxanamın məninəm, kim rəqabət edirsə düşməninəm. Mən nəfsimlə rəqabət eyləyəcəyəm, mən nəfsimlə rəqabət eyləyəcəyəm. Mən həyatı sınaq məşğələ bilirəm, ala mənə şeytan qurur tələ bilirəm. Mən qulmalı yemiyirəm elə bilirəm, mən beytulmalı qarət eyləyəcəyəm, mən beytulmalı qarət eyləyəcəyəm, özüm özümə nəzarət eyləyəcəyəm. Mən nə sarazəyəm, nə də solcəyəm, and içmişəm bu cür yaşa dozəyəm. Əhli beytin dostuna dost olcəyəm, düşməninə ədavət eyləyəcəyəm, düşməninə ədavət eyləyəcəyəm. O qulağa həmişə yaxşıları tez yayıb, bu kəlamı Peyğəmbərimiz elə yayıb. Qənayətsiz insan olmayar kasıb, puluma parama qənayət eyləyəcəyəm, puluma parama qənayət eyləyəcəyəm. Mən də gedib ziyarət eyləyəcəyəm, ariflər verir siz mənə işarə, mən də özümü eyləyirəm idarə. Rəhmət deyərsiz mənə siz məzarə, sinivüzdə səyahət eyləyəcəyəm, sinivüzdə səyahət eyləyəcəyəm, ölənə qədər ibadət eyləyəcəyəm. Bu günləri çox böyükdür haşiyə, əsil yerində tutulub qafiyə. Əli deyib ki, mən maviyə, Əli deyib ki, mən deyiləm maviyə. Düşünmüyün siyasət eyləyəcəyəm, düşünmüyün siyasət eyləyəcəyəm. Həccə gedib ziyarət eyləyəcəyəm, ziyarət eyləyəcəyəm, ölənə qədər ibadət eyləyəcəyəm. Sağ olun. Amin, çox sağ ol, qəşəng qal.